vaxtınız xeyir, hörmətli tamaşaçılar. Teleməkanın ən sevilən magazin proqramı StarLife sizi salamlayır. Söz verdiyimiz kimi yenə gəldik. Gəldik ki, bu həftədə məşhurların yeniliklərindən, nə ilə məşğul olduqlarından sizə xəbər edək. Hələ ki, anonsları izləyin və qəşəng, pürrəngi bir çay içərək xəbərlərimizdən agah olun. Beləliklə, Kristina Xəzinyasının baş sponsorluğu və Buğa Mebil Mərkəzinin sponsorluğu ilə StarLife başlayır. Türkiyə musiqi aləmi matəmə qərq oldu. Böyük sənətkar Kayahanın ölümü təkcə Türkiyəni yox, elə Azərbaycanda da onu sevənləri sarsıtdı. Ustadın vida mərasimində StarLife-də iştirak etdi. Adresim aynı, kaderim aynı. Ötən həftə Türk musiqi dünyası böyük ustad Kayahanı itirdi. Türk mediyası ilə bərabər StarLife-ın xüsusi çəkiliş qrupu da dəfin mərasimində iştirak elədi. Allahım, nə idi günahım? Günahım nə idi Allahım? Seni versinler ellere, beni vursunlar. Alevale, vale vale, geceleri kuşatıyorsun. Alevale, vale vale, isyanları başlatıyorsun. Ağciyər xərçəngindən vəfat eləyən Kayahanın vəsiyyəti ilə sənətkar dəniz görünən yerdə Kanlıca məzarlığında dəfn olundu. Oradakı bir avtobus dayanacağına Kayahanın adı veriləcək. Onun və ailəsinin digər istəyi isə Kayahanın məzarı üzərinə gətirilən çələnglərin pulunu Mehmetçik Vakfına verilməsi idi. Bu günlər sənin için, bu gönül ikimizin, hiç üzülmə. Ustad sənətkarın dəfin mərasimində sənət nümayəndələri də iştirak elədi. Yavaşladığım yıllarda sağ olsun bana çok destek oldu. O yüzden ben tüm Türkiye'nin başı sağ olsun diyorum. Kendisi zaten hayata dair duyguları en iyi tarif eden insanlardan biri. Aşka dair duyguları en iyi tarif eden insanlardan biri. Bizim için çok büyük güç sayı. Yeri dolmayacak bir deli daha iyi. Ben ona öyle derdim. Hem besteleri, hem şairliği, hem yorumculuğu. Duayen kelimesini tam anlamıyla hak eden çok ender kişilerden bir tanesi. Bunu bizler de biraz onun özelliklerini daha yakından bildiğimiz için de rahatlıkla ifade ediyoruz. Çok zor çıktım yayına. Sonrasında da tabii yani bu akrabanız, canınız, ciğeriniz, yıllardır birlikte olduğunuz, kaybetmiş olmanın haberini vermek çok zor. Gel gecikme bu ayır ömrümde, gel gün gelir ağlarsın kabrimde. Ben hiç kıyamam gözyaşlarına, melekler ağlar mı hiç bebeğim? Çok erken oldu sizin için. Ama sadece bu bir teselli belki. Geride bıraktığı o kadar büyük, o kadar güzel bir sevgi yolu var ki o yolda da onun şarkılarını söylemeye, dinlemeye, dinletmeye devam edeceğiz. Sesiyle, yorumuyla çalıp söyleyen, şehrin türküsü olan
pop müzikte tam anlamıyla bir kent ozanıydı. Yoğun duygularıyla yazdığı şarkılar, hiç abartmıyorum, kuşaktan kuşağa yüzyıllarca söylenecek. Allah yakınlarına sabırlar versin, sanat canlarımıza. Hepimize, sizlere de sabırlar versin. Zor doldurulacak bir insan. Eşine, ailesine, çocuklarına sabırlar diliyorum. Onu seven herkese sabırlar diliyorum. En son 14 fevral tarihinde sahneye çıkan, illerdir küsülü olduğu Nilüfer'le barışan Kayahan... Son sözleriyle sevenlerine veda eledi. Benden size hakkım helal, siz de hakkınıza helal. Biz de Allah'tan Ustad Kayahan'a rahmet dileyirik. Mekanı cennet olsun. Bütün gece bekledim, yine sabah olur. Növbəti xəbərimiz müğənni Alim Mirzəyevdən gəlir. Sənətçinin ürəyi yaman doluymuş. Görün nələr danışdı. Müğənni Alim Mirzəyev od püskürdü. Kostümlarımı giyinib toylar oxuyublar. İndi bir günləri əməkdar artist, biri ən populyar ifaçıdırlar. Amma yandan görəndə belə salam verirlər adamı. Niyə? 50 yaşından sonra sən heç kimə lazım deyəsən, çünki sən evdə olacaqsan artıq. Alim Mirzəyev ilə klarnet ifaçısı Hüseyin Məmmədoğlu arasında nə baş verdi? Sən Hüseyin klarnet salanı gəlin götür deyə gedən vaxtında mən sən Alim Mirzəyev toylara birinci dəfə gətirən mən olmuşam. Yox, yalan söhbətdir. Toylara birinci dəfə gətirən mən olmuşam. İki dəfə olaraq mənə Respublikanın xalq artisti mənə yenidə vurguladım. Ənvər Sadıxov mənə dəstək olub və o məni toylara aparıb. Sən bu evin içində böyüyən uşaq olmuşsan. Çünki uşaqlığımız demək olar ki, bir yerdə başlamış. Sən bu evin içində böyüyən uşaq olmuşsan. Müğənni Alim Mirzəyev iki retro mahnıya yeni nəfəs verdi. Xoşum gəlirdi bu mahnıdan. Niyamətdin Musayev, bəli, bəli, Niyamətdin Musayev çox. Bu mahnı mən onun ifasında sevmişəm. Bu yaxınlarda girdim elə belə mahnılara baxırdım. Gördüm Niyamətdin Musayev oxuyub, sonra Rövşən Beçət oxuyub, bizim gözəl sənətkarımız olan. Üçü də gözəl sənətkarlardı, İslam Rızayev da buna, yəni. Sonra Rövşən Əziz var dostumuz, o da bunu oxuyub. Yəni, mən də istədim bu mahnıya müraciət edeyim, xoşum gəldi bu mahnı. Qızıl gülüm, dərəydim, dərəydim, dərəydim sənə çələm. Həmişəki kimi bu dəfə də yaxın dostu Ruslan Zeynalovdan məsləhət alıb. Qardaş dost olmaya bilər, amma dost hər zaman qardaşdır. Və bir dənə də daha yaxşı bir söz var, deyir ki, dostlar sonradan bir-birini tanıyan insanlardır, amma qardaşlıq isə tamam başqa bir şeydir. Belə şəxsi olaraq biz qardaşıq. Təbii ki, bu qardaşlıq münasibəti fonunda mən ona hər zaman ölənə kimi ömrümün sonuna qədər dəstək olacağam. Və bir dənə də mahnı, köynə mahnıya müraciət eləmişəm, Sevdim Səni. O da Qul Əsgərovun mahnısıdır. O da çox xoşuma gəldi. Onu da sağ olsun musiqiçi dostlarım kömək elədilər o mahnını elə burada öz yerimizdə. Balaca da olsa özümüzün, necə deyərlər, deyir, yerimiz balaca da olsa ürəyimiz genişdir. Hə. Burada yığdıq, hazırladıq. O gün ki nə gözəl mən səni sevdim, elə bir könlümdə ilk bahar oldu. Sənsə özgəsinə. Mahnılarını təqdim eləyən sənətçi bugün populyar olan köhnə dostu Hüseyin Məmmədoğludan bir az giləyləndi. Minuslarım əllərdədir, belə deyək də, oradan buradan tapırlar, götürürlər, çıxırlar efirdə də oxuyurlar özlərinki kimi. Heç bir dəfə də olsun mənə zəng vurub da demirlər ki, qardaş, bunu sən əziyyət çəkmirsən, buna xərç dökmirsən, yığmırsan. Bugünkü günləri, amma mən nəyəsə əziyyət çəkirəmsə, nəyə xərç dökürəmsə, çalışıram ki,
onu özüm oxuyum. Alim bəy, söhbət hansı mahnılardan gedir? Mən sağ olsun musiqisi dostlarım, mənim üçün peşmanı kim olacaq? Bu sevgidə kim uduzdu, kim utdu? Mən bu mahnını Məhəbbət Kazımov, Allah rəhmət eləsin, gözəl sənətkarımız, gözəl ifaçı, səsinin həmişə vurğunu olmuşam o sənətkarın. İnsan kimi də gözəl insan olub, Allah ona rəhmət eləsin. Mən onun mahnısına müraciət elədim və onu sağ olsun musiqiçi dostlarım aranjman elədilər mənim üçün, mən oxudum. Sonra bəzi studiyalar götürdülər mənim minusumu, başladılar satmağa. İnsan məşhur ola bilər, çıxırsan əgər sən mənim mahnımı hansısa telekanalda ifa eləyirsənsə, sən musiqiçilərə öz təşəkkürümü bildirirsən ki, mən bu musiqiçilərə öz təşəkkürümü bildirirəm. Heç bir insan olaraq görməm. Sən bu mahnını 3 gecə qarın içində mən uşaqları hamısını bir-bir yığıb studiyaya gətirmişəm. Səhərə kimi biz yatmıyıq. Axtarıb Hüseyin bəyi də tapdıq. Görək Hüseyin bəy Alim Mirzəyev haqqında nə deyəcək? Çünki uşaqlığımız demək olar ki, bir yerdə başlamışıq. Amma məndən qabaq başlayıb sənətə. Amma ki, dostluğumuz var. Sonra onun, yəni ki, bildiyinizə görə musiqi çarəsindəndir. Böyük sənətkarların qohumudur, yəni ki, qardaş oğludur, Cakir Mirzəyevin və Qulam Mirzə Mirzəyevin. Yəni ki, musiqi çarəsindəndir, həm də dostumdur, qardaşdan musiqiçi, yəni qardaşları. Çox yaxın münasibətimiz var. Orxan Qarmançalana təşəkkür edirsənsə, elə, çox sağ ol, əla, gözəl. Amma heç olmasa bunun əziyyətini çəkdirən mən olmuşam. Orxan Qarmançalanı da mən gətirmişəm ora ki, bu mahnını mənə üçün ifa eləsin. Məsələn, Alim Mirzəyevə də, nəyə görə bir günlər sən populyarsan ona görə? Yox, elə deyil. İnsan populyar ola bilər. 50 yaşından sonra sən heç kimə lazım deyəsən, çünki sən evdə olacaqsan. Hə, onu oxuyub, onu oxuyub, yaxşı oxuyub. Alim yaxşı ifaçıdır. Sadəcə olaraq efir vaxtı yadından çıxıb, ola bilər belə, insanda olur, yəni efir vaxtı biraz həyəcanlı da ola bilərsən. Alimin ürəyi yaman doluymuş, müğənni açdı sandığı, tökdü pambığı. Ən azından sən heç olmasa, sən Hüseyin Klarnet çalanı gəlin götür deyə gedən vaxtında mən sən Alim Mirzəyev toylara birinci dəfə gətirən mən olmuşam. Bəli, mən onu üzünə də demişəm onu. Həmişə də deyirəm də, heç kim nə desə ki, mən... Yox, yalan söhbətdir. Yox, yalan söhbətdir bu. İki dəfə olaraq mənə Respublika xalq artisti mənə yenidə vurguladım. Ənvər Sadıxov mənə dəstək olub və o məni toylara aparıb. Mən alimlə işləmişəm, düzdür. O uşaqlıq vaxtlarında, təzə-təzə başlayanda. Yəni, o, yəni Ənvər Sadıxovdan sonra, yox, ilk dəfə ondan deyil. Yəni ki, sonradan getmişəm. Hüseyin bəy, dostunuz sizdən incimeydə haqlıdır? Əgər incibsə də, bilirsiniz necə, bunu zəng edib mənim özümlə bunu həll eləmiyorlar. Yəni, efir vasitəsilə. Bəlkə elə indi siz özünüz ona zəng eləyib, könlünü alasız. Nömrəsi məndə sözün düzü yoxdur. Siz dostuydunuz? Obsa telefonumda nömrələr silinib. Hə, telefonda görün burada nəsə varsa. Yaxın dostların nömrəsi heç vaxt silinməməlidir. Yo, yo, nəsə, yo, onun bir nömrəsi vardı, dəyişib. Yo, ehtiyac yoxdur. Sonra mənə əlaqə saxlayıb bu haqda danışaram. Yo, alimə yığmaq istəyirdim, abasa yığıldı, görürsünüz. Alim bəy bir vaxt dost olduqları, ancaq bugün dostluqları bir salama dəyməyən həmkarından inciyib. Bəzi müğənnilər də var, bugünkü günləri mənim, belə bir çıxmasın, kostyumlarımı geyinib toylar oxuyublar. İndi bir günləri əməkdar artist, biri ən popülər ifaçıdırlar, amma yanından görəndə belə salam verirlər adama. Niyə? Sən bu evin içində böyüyən uşaq olmuşsan. Ən azından biz 11 il bir sinifdə bülbüldə oxumuşuq, dostlar olmuşuq. Onun üçün də bugünkü gün nə eləmək lazımdır? Tanınmaq lazımdır. Deyəsən, bu xəmir hələ çox su aparacaq. Amma biz istəyirik, bu inciklik elə burada bitsin. Yəqin ki, bundan sonra sənət aləmində dostlar bir-birinə qarşı daha diqqətli olar. Xalq artisti Könül Xasıyevaya maraqlı hədiyə verildi. Nə olduğunu indi biləcəksiniz. Xanəndə həyatı boyu aldığı ən dəyərli hədiyələrdən də danışacaq. Muğam sənətinin güclü səslərindən olan xalq artisti Könül Xasıyevaya özəl hədiyə verildi. Könül xanım, baxın görün bu nədir. Xahiş edən burasınızı qoy hamı görsün, qızlar. Bu, əl işinin kim tərəfindən ona hədiyə olunduğunu xanım ifaçının öz dilindən eşidin. Bir neçə ay bundan öncə zəng oldu və mənə dedilər ki, biz istəyirik ki, Könül xanım, sizin əksinizi xalça üzərində toxuyaq, sizə hədiyə eləyək.